polis hansalda sürücünü qova bilər. İctimaiyyət arasında daha çox buna qovmaq deyir, amma söhbət polisin, dövlət yol polisinin dayanma barədə göstərişinə tabi olmayan sürücünün nəqliyyat vasitəsinin təqib olunmasından gedir. Bu məsələni polis haqqında qanun tənzimləyir. Polis haqqında qanunda konkret müəyyən olunub, hansı hallarda tabi olmayan sürücünün nəqliyyat vasitəsi təqib oluna bilər. Bu halları iki qrupa bölünür. Birincisi, sürücü özü və yaxud da onun sərnişini cinayət törədib. Konkret fakt var ki, bu avtomobildə olan sürücü və yaxud da onun sərnişini cinayət törədib və hadisə yerindən yayınır və yaxud da ümumiyyətlə cinayətdən, məsuliyyətdən yayınır. Əgər buna göstəriş versən ki, dayanmadsa, həmin nəqliyyat vasitəsi təqib oluna bilər. İkinci hal ondan ibarətdir ki, sürücünün və yaxud da sərnişinin cinayət törədəcəyi barədə konkret fakt var. Yəni, tutarlı dəlillər var ki, sürücü bu hərəkəti ilə məhz cinayət törədəcək. Məsələn, informasiya gəlib ki, bank yarmağa gedirlər, terror aktı törətməyə gedirlər. Polis göstəriş verir ki, dayanmasa həmin nəqliyyat vasitəsini təqib eləmək olar. Başqa heç bir halda nəqliyyat vasitəsini təqib eləməyə yol verilə bilməz. Yəni, söhbət gedir, ancaq cinayət törədilmiş olduqda və yaxud da cinayət törədiləcəyinə, insanların həyat və sağlamlığı üçün təhlükə yaranacağına şübhələr olsun. Əsaslı şübhələr, məsələn, nəqliyyat vasitəsi qaçırılıb, insan öldürüblər, nə bilim, oğurluq eləyiblər və s. və belə hallar da.